Sumqayıt şəhəri Heydər Əliyev Mərkəzində Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin Sumqayıt Rehabilitasiya Mərkəzinin təşkilatçılığı ilə 3 dekabr Beynəlxalq Əlilliyi olan Şəxslər Günü münasibəti ilə Həyata Gülümsə adlı tədbir təşkil olunub. Tədbirdə Sumqayıt Şəhər İcra Hakimiyyətinin nümayəndələri, millət vəkilləri, şəhid ailələri və qazilər, həmçinin ictimaiyyət nümayəndələri iştirak edib. Öncə şəhidlərimizin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Tədbirdə giriş nitqi ilə çıxış edən Sumqayıt Rehabilitasiya Mərkəzinin direktoru Pərvanə Hacıyeva gələn qonaqları salamlayıb və bu günün əhəmiyyətindən danışıb. Qeyd edib ki, Beynəlxalq Əlillər Günü bütün dünyada hər il dekabrın 3-ündə qeyd edilir və bu barədə 1992-ci il dekabrın 14-ündə BMT Baş Assambleyasının qətnaməsi qəbul olunub. Onun hədəfi ictimai həyatın bütün sahələrində əlillərin hüquqlarının qorunması və geniş ictimaiyyətin diqqətini onların problemlərinə yönəltməkdir. Daha sonra çıxış edən agentliyin idarə heyətinin Sədr müavini Ramin Rızayev, əlilliyi olan şəxslər və sağlamlıq imkanları məhdud uşaqların diqqət və qayğı ilə əhatə olunmasının dövlətin sosial siyasətinin əsas prioritet istiqamətlərindən biri olduğunu deyib. Bildirilib ki, bu məqsədlə əlilliyi olan şəxslərin sosial təminatı, reabilitasiyası və cəmiyyətə inteqrasiyası sahəsində ardıcıl və məqsədyönlü addımlar atılır. Geniş miqyaslı sosial dəstək tədbirləri ilə yanaşı, əlilliyi olan şəxslərin cəmiyyətə inteqrasiyası və reabilitasiyası istiqamətində də mühüm işlər görülür. Biz bugün 3 dekabr Beynəlxalq Əlilliyi olan Şəxslər Gününü qeyd etmək üçün bura toplaşmışıq. Əlilliyi olan şəxslər və biz Sumqayıt Rehabilitasiya Mərkəzinin kollektivi birlikdə tədbirimizə Həyata Gülümsə adı qoymuşuq. Biz istəyirik ki, həyatımızda baş verən, həm sağlamlıqdakı olan problemlər, həm ümumiyyətlə qarşılaşdığımız çətinliklərə birlikdə gülərək, gülümsəyərək üstəsindən gələk. Mən düşünürəm ki, biz bir olduğumuz halda, bir komanda olduğumuz halda buna gücümüz çatacaq. Deməli, belə tədbirlərin, mədəni kütləvi tədbirlərin keçirilməsi əlilliyi olan şəxslərdə həm motivasiyanı yaradır, onlarda əmək terapiyasına, ümumiyyətlə öz məşğulluğuna, məsələn, burada bugün çox gözəl musiqi nümunələri ifa olunacaq. Siz görəcəksiniz, onlar necə gözəl rəqs edəcəklər, musiqilər ifa edəcəklər. Bizim bugün şəhidlərimizin övladları buradadır. Onların ifasında biz xor ansambl var, onların ifasında gözəl ifalara qulaq asacağıq. Belə tədbirlərin təşkil olunub keçirilməsi həm qazilərin psixolojik cəhətdən yenidən xalqa inteqrasiya olunmasına çox böyük əhəmiyyət göstərir və onların unudulmadığını bir daha xatırladır. Çıxışlardan sonra şəhid övladlarından ibarət xor kollektivi, qazilər və incəsənət ustaları müxtəlif musiqi və rəqslərlə çıxışlar ediblər. Bildirək ki, post-müharibə dövründə agentliyin rehabilitasiya müəssisələrində 1600 qaziyə rehabilitasiya xidmətləri göstərilib. Ölkəmizin ərazi bütövlüyü uğrunda döyüşlərdə yaralanaraq, ətraflarını itirmiş vətəndaşlarımızın 2020-ci ilin dekabr ayından yüksək texnologiyalı elektron protezlərlə təminatı işləri də aparılır. Artıq aşağı və yuxarı ətrafları amputasiya edilmiş, 163 hərbiçi 171 sayda son nəsil protezlə təmin edilib. Cari il ərzində Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin rehabilitasiya mərkəzlərində, rehabilitasiya müəssisələrində əlilliyi olan şəxslər, habelə müharibə əlillərinə 7500-dən çox şəxsə rehabilitasiya xidmətləri göstərilib. 7818 nəfər əlilliyi olan şəxs 40000-dən artıq protez, ortopedik və digər rehabilitasiya vasitələri ilə təmin edilib. O cümlədən 1077 Qarabağ əlilinə 10591 rehabilitasiya vasitəsi verilib. Tədbir zamanı Sumqayıt Rehabilitasiya Mərkəzinin hazırladığı flash mobada baxılıb. Sonda tədbirdə fəal iştirakçılarına görə gələcəyimiz olan uşaqlara hədiyyələr və fəxri fərmanlar təqdim olunub. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.